Atam birdən xəstələndi. Çox çəkdi o əziyyəti. Əlac tapa bilmədilər. Ağırlaşdı vəziyyəti. Fani dünya düşmüşdü onun gözündən. Nəsə danışırdı özü özündən. Uzaqdan məni gördü, əvvəlcə o sevindi. Nəsə demək istədi, öz-özüylə deyindi. Başını yana əyib, mənə diqqətlə baxdı. Götürüb bir kağızı mənə tərəf uzatdı. Dedilər şükür olsun, bugün kefi də sazdı. Tez qələm də verdilər, bir neçə sözlər yazdı. Əlacı yox bu dərdin, heç kəsə inanmayın. Söz verən də çoxdur, onları qınamayın. Çarəsi yox bu dərdin, bunu çoxdan bilmişəm. Kim nə çəkir Allah bilir, sizləri mən sevmişəm. Atamın sifətində çox şeylər dəyişirdi. O mehriban baxışlar vallah özgələşirdi. Əlini mənə uzadıb, nəsə demək istədi. O danışa bilmirdi, göydən hara istədi. Barmağını yelləyib, çevrə çəkdi bu anda. Mənə göstərdi atam, başa düşdüm o anda. Yellədikcə o qollarım nələr demək istədi. Cavab verdim mən də ona, bir anlığa dinlədi. Yuxulara dalaraq o xəyallara gedirdi. Ölümünlə doğmalaşıb üzünü yana çevirdi. Soyuqlaşdı ev, eşik, göz yaşı axıdırdıq. Bizimlə vidalaşan atamıza baxırdıq. Bağ-bağçamız, həyət, çöl, hər tərəf saralmışdı. Əkdiyi tut ağacı donub sakit qalmışdı. Quşlar da uçmayırdı, mat-məəttəl qalmışdı. Sevdiyi nar ağaçları xəyallara dalmışdı. Ərik ağacı da yas saxlayırdı. Mənimlə birlikdə o ağlayırdı. Vaxt keçdi sonralar, bildim ki ata, mən də yetimlər sırasındayam. Dediyin vəsiyyəti yerinə yetirdim. Ruhum qoy şad olsun ey böyük ata. Sənin getdiyin yolun izlərini bilirəm. Bir vaxt deyəcəyəm ki aç qapını hayata. Səməndərəm, oğlunam, mən yanına gəlirəm.